Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizler için haberi seslendiririk. Çekilen zähmeti değerlendirin, lütfen videonu beğenin. Rəy bölmesinde fikirlerinizi bölüşün. Abone olmayı unutmayın. Önceden teşekkür ederim. Haber verdiğimiz kimi, bugün İbrahim Borçalının faciəvi şekilde rəhmətə gedən oğlu Rəhimin doğum günüdür. Big Az haber verir ki, şairə aparıcı Nazilə Səfərli bununla bağlı Rəhimin fotosunu Instagram hesabında paylaşıb. O fotoya sensiz qeyd etdiyimiz ilk doğum günündür Rəhim. 21 yaşın olur. Anan həminki təlaşla süfrə hazırlayır. Atan ailə dostlarına zəng edir ki, həmin ad günüdür. Bəlkə insafa gələsən ay etibarsız, axı sənin nəslində insanı yarı yolda qoyan adam yoxdur. Kimə oxşadın ay etibarsız? İbrahimin sənə aldığı təzə evi bəyənməyib dar məzarı seçdin sözlərini yazaraq izləyiciləri qəhərə bürüyüb.